Macaristan'da karate üzere dünya çempiyonatı başa çattı. Paytaxt Budapeşte reallaşan yarışın son gününde mükafatlar uğrunda görüşler geçirildi. Para karateçimiz Emilia Mitlinova final karşılaşmasında Çexiyalı həmkarıyla üz üze geldi. Fendleri daha dəqiq yerine yetiren milimizin üzvü Fəxri Kürsünün zirvesine qalxdı. Bugüne mən uzun illerde hazırlaşırdım. İlk dünya çempionatı istediğim kimi alınmamıştı, üçüncü yere çıkmıştım. O vaxt karşıma məqsəd koydum ki, çempion olup kızıl medal kazanacağım. Ve budur, isteğime çatdım. Ve kızıl medalı elde ettim. Bundan sonra karate olimpiya oyunlarına salınsa, növbəti hedefim paralimpiyadanın kızıl medalı olacak. Ama hələlik bu benim en büyük uğurumdur. İki ildir bildiğimiz kimi dünya çempionatı iki ildən bir olur. İki ildir bu dünya çempionatını gözləyirik ve hazırlaşırdıq buna. Elbette esas bizim en gözləntimiz ile Emilia idi. Üç kat Avropa çempionudur ona göre. Eldar Əhmədovdan da biz medal gözləyirdik. O Avropa çempionu idi. Sadece belə deyim də, ekstra ballar digər idmançıda olduğuna göre biz o medalı elden bıraktık. Həmçinin qazımız Xalıqov idadi çok güzel çıxış etdi. Məmmədzadə Nixatdan da gözləyirdik. Bu dəfə deməli qismət olmadı. İnşallah irəli baxacaq qabaqdakı Avropa çempionatı ve yenə də gələcək dünya çempionatına hazırlaşacaq. Son gündə komanda yarışları da təşkil olundu. Millimiz bürünc medal uğrunda İtaliya kollektivi ilə üz-üzə gəldi. Apenninlilərə 1-3 hesabı ilə uduzan seçməmiz mükafatın bir addımlığında dayandı. Taktiki olarak səhvlər var və fiziki yorğunluq görkürdü. Biz keçən çempionatımızda da 3-cü olmuşduq. Bu dəfə də 3-cü yersin döyüşdü İtalyanlarla. Və biraz qaldı ki, biraz çatmadı ki, uşaqlarımız bürünc medalı bir daha elde etsinler. Ama inanmıram ki bizim esas gençler gelir. Artık Rafael yoxdur komandada ve bazı uşaqlarımız. Ve ben Ayxan yoxdur, Rafael yoxdur. Ve ben inanıram ki bu gençlerimiz, yeni gelen gençlerimiz yavaş yavaş uygunlaşarak geleceğe yani Azerbaycan'ın adı hemen yükselerde olup bu defa da yükselerde olar inşallah. Ben buna inanıram. Beləliklə də Azərbaycan millisi dünya çempionatını 2 qızıl medalla başa vurdu. Xatırladaq ki, bir gün əvvəl Irina Zaretska qadınların yarışında 68 kilogram çəki dərəcəsində baş mükafatı yiyələnmişdi. Mundiala qoşulan digər təmsilçilərimiz isə çempionatı əliboş tərk etdilər.